Bax. 22.500, 22.400, 22.300, 22.200, 22.100, 22.000, 21.900, 21.800, 21.700, 21.600, 21.500. Gəl söhbət eləyək. Satırıq qardaşlar. 2007 22 motor dizel qardaşlar. Bax xahiş edirəm bir dənə baxasınız. Çaşka peludu dəyişilməlidir. Motoru korobkası zadı əla vəziyyətdədir. İstənilən yerdə maşın yoxlanılacaq. Bir dənə salon hissəsində görsədək. Real müştəri, mexanika, real alıcı var, gəlsin danışaq. Xırda para işləri var. Qapının patimnikidir. Motor 2.2 CDI-dir. Bir dənə içərisini də görsək, qardaş, sənə zəhmət var. Sağ ol, qardaş. Qardaşlar, səhifədə nömrələrimiz var. Bir dənə içərisini çək. Ola bilməz telefonu götürən olmasın. Bəli, qardaşlar, bir dənə bəyənməni bizə dəstək olun, çox xahiş edirəm. Real alıcı var, gəlsinlər danışaq. 0.14-ün qiyməti bu dəqiqə 0.14 verərəm aşağı, problem 5.9, 5.8, 5.7. Kəs 646, bəli. Və gəlin baxın, ünvanım Suraxanı rayonu Hövsan qəsəbəsi 11-ci Sahil küçəsi Döngə 1, 196 nömrəli məktəbin düz yanıdır. Gəlin baxın, kredit ilkin ödəniş 8500. Malibu'nun ilkin ödənişi 5500. Yox, 18-ə verməz. Təkərlərinə kimi əla vəziyyətdədir. Alıcı var, gəlsin danışaq. Bizdə məndə qalan maşındır. Real qiymət gəl söhbət eləyir. Məndədir maşın.